Maliyyə texnologiyaların genişləndirilməsində startaplar mühüm rol oynayır. Buna görə də Nazirlik startaplara grantlar ayırır. İdeyadan biznesi layihəsi buna nümunədir. Həmçinin İnnovasiyalar Agentliyi yaradılıb. Bununla yanaşı Nazirliyin data mərkəzi ölkədə yeni trendlərə dəstək ola bilər. Bunu Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə Monex Caspian Summit'də çıxışı zamanı bildirdi. Nazirlik maliyyə texnologiyalarının inkişafında maraqlıdır və bu istiqamətdə irəli sürülən təşəbbüslərə dəstək verir. Artıq ölkəmizdə Nazirliyin dəstəyi ilə blockchain ilə bağlı bir çox tədbirlər keçirilir. Bu yaxınlarda Nazirliyin təşkilatçılığı ilə böyük bir fintech forumu keçirilmişdir. Forum çərçivəsində Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi, Mərkəzi Bank, Maliyyə Bazarlarının Nəzarət Palatası, İqtisadi İnkişafların Təhlili və Kommunikasiya Mərkəzi və Azərbaycan Banklar Assosiasiyası arasında qarşılıqlı əməkdaşlığa dair memorandum imzalanmışdır. Hesab edirəm ki, bircə fəaliyyət sahəsində bu sahədə öz töhfəmizi verəcək. Sonda Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə Dal Venture Capital arasında anlaşma memorandumu imzalandı. Anlaşma memorandumuna uyğun olaraq fond yaradılacaq. Fond Azərbaycandakı startaplara investisiya yatıracaq. Real təşəbbüsü göstərmək üçün sabah Monex Caspian Summit-i çərçivəsində fonddan kənar Azərbaycan startaplarına qoyulmuş investisiyaların həcmi açıqlanacaq. Qeyd edək ki, 2 gün davam edəcək summitdə 300-dən çox yerli və xarici şirkət, 70-dən artıq natiq və 50-yədək ölkədən nümayəndə iştirak edir.